Fövqəladə hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti səlahiyyətlərinə uyğun olaraq ölkə ərazisində yanğın təhlükəsizliyinin təmin olunması istiqamətində zəruri tədbirlərin görülməsini davam etdirir. Fövqəladə hallar Nazirliyinə verilən məlumata görə Bakı şəhəri Qaradağ rayonunun Lökvatan qəsəbəsində yerləşən binə ticarət mərkəzinin yaxınlığındakı gölün ətrafında məişət tullantıları yığılan ərazidə iyunun 20-sində yanğın baş verib və Fövqəladə hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin operativ müdaxiləsi sayəsində yanğının genişlənməsinin imkan almadan qısa müddətdə söndürülüb. Hadisə ilə əlaqədar Dövlət Yanğın Nəzarəti Xidmətinin əməkdaşlar tərəfindən aparılan araşdırma nəticəsində yanğının baş verməsinə müsbət şərait yaradan məişət tullantılarının daşınaraq ərazinin təmizlənməsi qərarına alınıb. Qeyd olunanları nəzərə alaraq gələcəkdə həmin ərazidə yanğın hadisəsinin təkrarlanmasının və ətraf üçün yarada biləcəyi təhlükənin qarşısını alınması məqsədi ilə aidiyyətli təşkilatlar qarşısında məsələ qaldırmaqla Dövlət Yanğın Nəzarəti Xidmətinin əməkdaşlarının nəzarəti altında xüsusi texnikalar cəlb olunaraq toplanmış məişət tullantıları sonun ərazidən daşınması işlərinə başlanılıb. Bu istiqamətdə tədbirlər davam etdirilir.